Özünüzü təqdim edin. Deməli, mən video bloger Səfər Cavadov, Kanal 1-in əməkdaşı. Deməli, bu günləri mən dostlarımıza niyə müraciət elədim? Deməli, mənə görə qardaşıma yersiz yerə təzyiq edirlər. Bu təzyiq birinci dəfə deyil artıq. Artıq bu kimi təzyiq bir xeyli müddətli, 3 ildən artıq bu dəfə davam edir. Amma qardaşımın, belə deyək, maddi durumu o qədər yaxşı olmadığından, aliment borcu şişdiyindən, 3000-ə yaxın şişdiyindən qardaşımı götürdülər, verdilər axtarışa. Binəqədi rayon icra şöbəsinin əməkdaşı Ramin Muradov qanunsuz olaraq tez-tez qardaşıma zənglər vururdu və qardaşımı yersiz təzyiqlər eləyirdi və biz zəng edəndə bizim telefonumuzu ümumiyyətcə açmaq istəmirdi bu adam. Bu son dönəmlər demək olar əlaqəmizi itib, ancaq qardaşımı hər belə deyək, xırda bir məsələdə qardaşımı verir axtarışa. Xırda bir məsələdə qardaşımı verir axtarışa. Deməli, yenə də qardaşımı verib axtarışa. Polis idarəsindən dünənləri sırağa gün bizə zəng vurdular, mənə zəng vurdular ki, qardaşını axtarışa veriblər. Bu gün qardaşımı tutdum qolundan, gətirdim 6-cı polis bölməsinə. 6-cı bölmə gətirdi. İndi baxın. Mən qardaşımın notarial qaydada təsdiqlənmiş nümayəndəsiyəm. Notarial qaydada təsdiqlənmiş nümayəndəlik burdadır. Qardaşımı gətiriblər içəri. Binəqədi rayon icra məmuru Ramin Muradov qərəzli şəkildə kobud davranışları ilə imkan vermədi ki, mən qardaşımın dindirilməsinə iştirak edeyim. Qardaşımın aliment borcuna görə yığılmış borcdan dünən 1000 manat ödəyib. 1000 manat ödəyib. Əslində o məhkəməyə gəlməməli idi. Amma yenə də sırf mənə təzyiq olaraq qardaşımı gətirdilər. Və mənə də təzyiq olaraq da buyurun. Sizə təzyiq eləyən kim? Mənə təzyiq eləyən deyim onu. Mənim artıq bilənlər bilir, tanıyanlar ki, 3 ildən artıq bir müddətdə prokuror Cəlilabad rayonunun keçmiş prokuroru Tariyel Ələkbərovla bizim problemimiz var idi. O yenə də problem davam eləyir. Onun təzyiqləri, hədələri, mənə qondarmaşdığı işlər nəticəsində mənim Qarabağəlli olan atam dünyasını dəyişdi və mən onunla barışmır bir mövqedə mübarizə aparıram. Sadəcə olaraq bu günləri məni prokurorluq səviyyəsində susturmaq üçün qardaşımı qondarma ittihamla, qondarma. Adam 3000 borcu var. 1000 ödəyib, 500 manatını axşama kimi ödəyir. Ölkədə adam var ki, 10.000 aliment borcu var. Yoxlayın, görün kimi həbs eləyirlər. Zamanında ödəmək lazım idi ki, bu problem nədir? Təbii ki, təbii ki, zamanında ödəmək lazımdır öz yerində. Amma 1500 manata görə vətəndaşı da durub, gənc bir adamı da durub həbs eləmək də olmur. Və ondan başqa qərəzə baxın ki, mənim əlimdə notarial qaydada sənət olula, nə məni məhkəmə binasına buraxdılar, nə qardaşımın dindirilməsində iştirak edə bilər. Məhkəmə binasına buraxılmaması səbəbi nə göstərdi? Məhkəmə binasına buraxılmaması səbəbi onu göstərdi ki, pandemiya devrildi. Sən nümayəndə olduğun halda belə buraxıla bilməzsən. Və amma Binəqədi rayon icra məmuru heç bir izahat gətirmədən konkret olaraq dedi ki, biz səni buraxa bilmərik ölkəyə. Buraxmadılar. Polis dedi, ay indi buraxacam, birazdan buraxacam. Buraxmadılar, qardaşım elə dindirdilər, bir də qardaşımı götürdülər, gəldilər məhkəməyə. Və qeyd edeyim ki, həmin bu Ramin Muradov haqqında sosial şəbəkədə axtarsanız, çox mənfi rəylər var. Çünki dəfələrlə bununla videonu mən də paylaşmışam. Bu adam ümumiyyətcə işindən nöqsana yol verən bir adamla, işindən qalan rəftar eləyən bir adamla, hətta vətəndaş iddia eləyib ki, bu adam məndən rüşvət istəyir. Həmin bu Ramin Muradov icra məmuru. İndi də bizə belə təzyiq göstərir, da bilmirəm təzyiq nə ilə bağlıdır. Gözləyək. Artıq neçə müddət? Bəli, bəli. Siz də zəmin Mən 3 dəfə mən icazə götürmüşəm, tam vermirlər. Yoldaş polis məsafə saxlayır. Sosial məsafə saxlayır. Özünüzü təqdim edin. Deməli, mən video bloger Səfər Cavadov, Kanal 1-in əməkdaşı. Deməli, bu günləri mən dostlarımıza niyə müraciət elədim? Deməli, mənə görə qardaşıma yersiz yerə təzyiq edirlər. Bu təzyiq birinci dəfə deyil artıq. Artıq bu kimi təzyiq bir xeyli müddətli, 3 ildən artıq bu müddətə davam edir. Amma qardaşımın, belə deyək, maddi durumu o qədər yaxşı olmadığından, aliment borcu şişdiyindən, 3000-ə yaxın şişdiyindən qardaşımı götürdülər, verdilər axtarışa. Binəqədi rayon icra şöbəsinin əməkdaşı Ramin Muradov qanunsuz olaraq tez-tez qardaşıma zənglər vururdu və qardaşımı yersiz təzyiqlər eləyirdi və biz zəng edəndə bizim telefonumuzu ümumiyyətcə açmaq istəmirdi bu adam. Bu son dönəmlər demək olar əlaqəmizi itib, ancaq qardaşımı hər, belə deyək, xırda bir məsələdə qardaşımı verir axtarışa. Xırda bir məsələdə qardaşımı verir axtarışa. Deməli, yenə də qardaşımı verib axtarışa. Polis idarəsindən dünənləri sırağa gün bizə zəng vurdular, mənə zəng vurdular ki, qardaşını axtarışa veriblər. Bu gün qardaşımı tutdum qolundan, gətirdim 6-cı polis bölməsinə. 6-cı bölmə gətirdi. İndi baxın. Mən qardaşımın notarial qaydada təsdiqlənmiş nümayəndəsiyəm. Notarial qaydada təsdiqlənmiş nümayəndəlik burdadır. Qardaşımı gətiriblər içəri. Binəqədi rayon icra məmuru Ramin Muradov qərəzli şəkildə kobud davranışları ilə imkan vermədi ki, mən qardaşımın dindirilməsinə iştirak edeyim.
qardaşımın aliment borcuna görə yığılmış borcdan dünən 1000 manat ödəyib. 1000 manat ödəyib. Əslində o məhkəməyə gəlməməli idi. Amma yenə də sırf mənə təzyiq olaraq qardaşımı gətirdilər. Və mənə də təzyiq olaraq da buyurun. Sizə təzyiq eləyən kimdir? Mənə təzyiq eləyən deyim onu. Mənim artıq bilənlər bilir, tanıyanlar ki, 3 ildən artıq bir müddətdə prokuror Cəlilabad rayonunun keçmiş prokuroru Tariyel Ələkbərovla bizim problemimiz var idi. O yenə də problem davam eləyir. Onun təzyiqləri, hədələri, mənə qondarmaçlığı işlər nəticəsində mənim Qarabağ əlli olan atam dünyasını dəyişdi və mən onunla barışmır biz bir mövqedə mübarizə aparıram. Sadəcə olaraq bu günləri məni prokurorluq səviyyəsindən susturmaq üçün qardaşımı qondarma ittihamına, qondarma. Adam 3000 borcu var. 1000 ödəyib, 500 manatını axşama kimi ödəyir. Ölkədə adam var ki, 10000 aliment borcu var. Yoxlayın görün kimi həbs eləyirlər. Zamanında ödəmək lazım idi. Ki bu problem nədir? Təbii ki, təbii ki, zamanında ödəmək lazımdır öz yerində. Amma 1500 manata görə vətəndaşı da durub, gənc bir adamı da durub həbs eləmək də olmur. Və ondan başqa qərəzə baxın ki, mənim əlimlə notariyə qaydada sənət oluna nə məni məhkəmə binasına buraxdılar, nə qardaşımın dindirilməsində iştirak edə bilər. Məhkəmə binasına buraxılmaması səbəbi nə göstərdi? Məhkəmə binasına buraxılmaması səbəbi onu göstərdi ki, pandemiya devridir. Sən nümayəndə olduğun halda belə buraxıla bilməzsən. Və amma Binəqədi rayon icra məmuru heç bir izahat gətirmədən konkret olaraq dedi ki, biz səni buraxa bilmərik ölkəyə. Buraxmadılar. Polis dedi, indi buraxacam, birazdan buraxacam. Buraxmadılar, qardaşımı elə dindirdilər, bir də qardaşımı götürdülər, gəldilər məhkəməyə. Və qeyd edeyim ki, həmin bu Ramin Muradov haqqında sosial şəbəkədə axtarsanız, çox mənfi rəylər var. Çünki dəfələrlə bununla videonu mən də paylaşmışam. Bu adam ümumiyyətcə işinlə nöqsana yol verən bir adamdır, işinlə qabağa rəftar eləyən bir adamdır. Hətta vətəndaş iddia eləyib ki, bu adam məndən rüşvət istəyir. Həmin bu Ramin Muradov icra məmuru. İndi də bizə belə təzyiq göstərir, da bilmirəm təzyiq nə ilə bağlıdır. Gözləyək. Bəli, bəli. Üç dəfə mən icazə götürmüşəm, tam vermirlər. Yoldaş polis məsafə saxlayır. Sosial məsafə saxlayır.